Gününüz uğurlu olsun, gənclər və özünü gənc hiss eləyən hər bir kəs. Bugünkü mövzumuz Gənclər Klubunda abaddır. Abad bildiyimiz kimi ailə biznesinə asan dəstək deməkdir. Bəs biz gənclər abaddan necə yararlana bilərik? Təfərrüatlarını bugün bizə qonaqlarımız çatdıracaq. Qonaqlarımız isə Quba Regional Abad Mərkəzinin Keyfiyyətə Nəzarət üzrə mütəxəssisi Ələkbər Kazımov və Abad ailəsinin üzvü abadçı Zərgər Roman Həsanov. Hoş gəlmisiniz. Və eyni zamanda bu günləri bizim gənclərimiz də bizimlə birgədir. Siz də xoş gəlmisiniz. Ələkbər bəy, mümkünsə Abadın gördüyü işlər haqqında izləyicilərimizə məlumat verərdiniz. Abad ailə biznesinə asan dəstək deməkdir. İki istiqamətdə fəaliyyət göstərir. Kənd təsərrüfatı və sənətkarlıq sahələri üzrə. Abadın əsas istiqaməti, deməli, məsələn, sənətkarlıq deyək, mallarını, istehsal edildi məhsullarını satışını təşkil edə bilməyən sənətkarlara satış sərgi məntəqələrimizdə satış yeri təşkil edirik. Məncə, yəni, ən prioritet biz bununla məşğuluq. Çünki sənətkarlar öz məhsullarının satışını təşkil edə bilmirlər. Amma Abad öz satış sərgi məntəqələrində, bu arada 9 ədəd satış sərgi məntəqəmiz var, satışını təşkil edir və o satışdan gələn gəlirlərdəki vətəndaşa çatır. Bu istiqamətdən bizneslə məşğul oluruq, həm də ki, vətəndaşa dəstək oluruq. Kənd təsərrüfatı da bu analog vəziyyətdir. Orada da istehsalata kömək edirik. Xam malı vətəndaş, məsəl üçün, gətirir bizə. Öz xam malını, işçisini gətirir, biz də onu avadanlıqla təmin edirik. Onun digər, məsəl üçün, texnoloji problemlərlə üzləşirsə, belə problemləri aradan qaldırmanı kömək edirik. Bərabər, ortaq bir şəkildə məhsul istehsal edirik və istehsal edilmiş məhsulların satışını təşkil edirik. Satışdan gələn gəlir vətəndaşa çatır və bu şəkildə kənd təsərrüfatı sahəsində dəstək olmağa çalışırıq. Ümumi konseptimiz budur. Hansı bölgələr üzrə fəaliyyət göstərir? Abad, Masallı, Balakən, bildiyiniz Quba, yəni sonra yeniliksə, təzəliksə bizim ailəyə yəni qoşulub İmişli, Şəki zonaları qoşulublar və təbii ki, mərkəzimizdəki Bakı, Abad publik hüquqi şəxs. Bildiyimiz kimi Abadın dəstək proqramında fəaliyyətdədir. Bu proqram çərçivəsində hansı xidmətlər göstərilir? Abadın dəstək proqramında, deməli, biz vətəndaşa kənd təsərrüfatı sahəsində məhsulun istehsalında birbaşa kömək edirik. Hazır məhsulların logistikası, maliyyə hesabat işləri biz görürük. Hüquqi işləri öz üzərimizə götürmüşük. Marketing sahəsində yardımlarımız olur. İstehsal olmuş məhsulların qablaşdırılması, çatdırılması və s. bu tip və ən əsasdakı satışını təşkil edirik. Satışın təşkili bu da böyük bir dəstəkdir. Sənətkarlıq sahəsində də eyni qayda biz logistika, daşınma, satışını təşkil edirik, məhsulların qablaşdırılması və s. Yəni, demək olar, iki sahəmiz bir-birindən bağlı işləyir. Yəni, eyni cür fəaliyyət göstərir. İstərdim elə verilişimizi, Roman bəy, sizinlə davam etdirək. Necə oldu ki, abadçı oldunuz? Mən də eşitdim ki, Abad məktəbində zərgərli kursları açılıb. Gəldim, adımı yazdırdım, Ələkbər müəllimlə görüşdüm. Mənim ilk görüşümüz Ələkbər müəllimlə olub. Sonra maraqlandım, Bakıdan mütəxəssis müəllim cəlb olunmuşdu bura, Eduard müəllim. Mən uşaq yaşlarımdan həvəsim olub sənəti. Ələkbər müəllim biraz soru-sual elədi, sonra görüşdürdü müəllimlə məni. Ondan sonra mən başladım sənətə. Gənclərimizdən varmı sözü, sualı olan, fikir bildirmək istəyən? Buyurun. Mən Osman Rəşad, xoş gəlmiş, salamın dəmsi. Sualım abadçıyadır. Sual vermək istəyirdim ki, ətrafdakılar necə qarşıladı biləndə ki, siz abad ailəsinin bir üzvüsünüz? Ətrafdakılar məncə belə pis qarşılanmadı. Yəni, nəyə nəzərdə tutuq, qohum, qardaşmı, yoxsa dostlar, ümumi, yəni ümumilikdə. Ümumilikdə çox yaxşı. Yəni, həm məhz dəstəkdir bu, həm də ki, öz, həli bir ki, sənətdir də öyrənmişəm, sənətimi inkişaf elətdirəm. Bu, belə bir şey.
Ələkbər müəllim, əlilliyi olan sənətkarlara yardım göstərilirmi onların məhsullarının satışa çıxarılması ilə bağlı? Deməli, çox pikantlı məsələyə toxundunuz. Deməli, belə deyim sizə, ABAD-a müraciət birinci ən vacib şərtdir. ABAD-a müraciət olunmalıdır. Yəni ki, açığı biz gedib ABAD-ı axtarmırıq. Vətəndaşa xidmət biz olduğumuz üçün vətəndaş bizə müraciət eləyir. Və təbii ki, bu müraciət eləmiş vətəndaşların içərisində, üzr istəyirəm, əlil vətəndaşlarımız da olur. Təbii ki, biz onlara da əlimizdən gələn dəstəyi eləməyə çalışırıq. Düzdür, yəni biz vətəndaşlara dəstək olanda əlil və yaxud fiziki əngəli olan olmayan ayırmırıq. Amma ki, biz əgər o fiziki əngəli varsa və biz ona dəstək ola biliriksə, bunun həyatına bir stimul qazandırıqsa həmin bir sənətkərə və yaxud kənd təsərrüfatı ilə məşğul olan şəxsə, mənəvi cəhətdən özümüzü daha xoşbəxt, daha rahat hiss edirik ki, məsələn, bu tip insanlara dəstək ola bilirik. Amma ki, yenə deyirəm, əsas şərt bizə müraciət olunmalıdır ki, biz bilək, tanıyaq və həmin adama uyğun necə bir dəstək ola bilərik, o haqda oca bir strategiya belirləyək. Bəs abadçı olmaq üçün hansı proseslərdən keçməlidir bir vətəndaş? Abadçı olmaq üçün ilk növbədə mən Quba Abad mərkəzində vətəndaşların qəbulu ilə də məşğulam. Vətəndaş gəlir bizə müraciət eləyir birbaşa. Mən onu qarşılayıram, oturub söhbət eləyirik. Əgər sənətkardırsa, əl işindən nümunə göstərməlidir, nə qədər özü haqqında məlumat verməlidir, nə qədər müddətdir bu sənətlə məşğul olduğu barədə və s. Ümumi məlumat və nümunə kimi əl işini göstərməlidir. Kənd təsərrüfatı sahəsində isə vətəndaş bizə müraciət edəndə onun mal varlığı, məsələn, əgər bu insan biznesə qoşulmaq istəyirsə, məsələn, belə deyək, misal çəkək, kompot istehsalıdırsa, məsələn, bu adam bilməliyik ki, nə qədər meyvəsi var, yəni bu xam malla təmin edib, yəni kompot istehsalı işinə girə biləcək qədər potensialı varmı? Çünki biznes sahəsidir, riskli sahədir. Həm batmaq var, həm qalxmaq var. Ona görə biz bütün riskləri öncədən nəzərə alırıq ki, sonra vətəndaş pis vəziyyətdə qalmasın. Yəni, maddi cəhətdən ziyanı düşməsin. Ona görə əvvəlcədən müəyyən bir tanışlığımız olur və biz deməli onlarla razılığa gəlsək, məsələn, həm abadçının imkanları, həm də bizim maraqlarımız üst-üstə düşürsə, biz həmin vətəndaşla müqavilə bağlayırıq. Müqavilə prosesi də necədir? Vətəndaş özünə VÖN açdırır, vergi ödəyicisi olmaq üçün. VÖN sonra banka hesabı açdırır, asan imza və möhür. Bu sənədləri əldə edəndən sonra artıq müqavilə prosesi başlayır. Bizim hüquq departamenti və müvafiq olaraq sənədkarlıq departamenti və layihələrin idarə olunması departamenti birgə şəkildə abadçı ilə razılığa gəlib müqavilə imzalanır. O müqavilə əsasında artıq bizlə işləməyə başlayır. Bir də ki, mən birbaşa müraciətdən əlavə abad.gov.az saytımız var ki, bu sayta daxil olub, orada abadçı ol hissəsi var. Həmin hissəyə girib, orada onlayn qaydada müraciət eləyə bilər. Necə ki, mən özüm vətəndaş haqqında məlumatları toplayıb qeyd edirəmsə, özü haqqında məlumatları birbaşa reyestrə daxil eləyib, onlayn şəkildə müraciət eləyə bilər, ondan sonra abadçının işinə baxılır, qiymətləndirilir. Var mı öz sualını bildirmək istəyən? Qadim Abəyvəla, sualım abadçıdır. Nə qədər müddətdir bu sənətlə məşğulsunuz? Təxminən 7 aydır. Abada qoşuldum, həm tələbə kimi başladım abadda, ondan sonra 7 aydan sonra yəni abadçı oldum. Həm də yəni əl işləmi görəndən sonra müəllim, mütəxəssis müəllimimiz görəndən sonra ki, əl işim yaxşıdır, ondan sonra mən abadçı oldum. Ələkbər bəy, əski sənətlərin öyrənilməsi üçün, əski sənətlərin inkişafı üçün hər hansısa bir kurslar, dərnəklər fəaliyyət göstərir abadda? Abadın sırf Quba Abaddan söhbət gedir, yoxsa Ümumi Abaddan söhbət gedir. Ümumi Abaddan. Ümumi Abadda bizdə, məsəl üçün, Şəkidə keramika mərkəzi var. Orada keramika ilə məhsul olunur və səhvləmişə tələbələr də var. Qubada, deməli,
Bizdə zərgərlik kursları fəaliyyət göstərir, bir də xalçaçılıq kursları. Yəni ki, bu xalçaçılar gəlir, məsələn, qədimi üslubda biz toxuyuruq xalçanı və gəlir, məsələn, maraq olan xalçaçılıq sənətinə maraq olan gənclər, xanımlar əsasən gəlirlər, amma bəylər də müraciət edə bilərlər, yəni öyrənmək istəkləri varsa. Gəlirlər, bizim orada təlimçimiz var. Onlarla, bizlə vətəndaş qəbulu kimi yəni onları qeyd edirik və təlimçinin yanında müəyyən müddət oturub həmin sənəti öyrənirlər. Zərgərlikdə də eyni ilə iki müəllimimiz var, müəllimlərimiz mütəxəssis müəllimlərdir, Bakıdan gəliblər. Həftə aşırı bir həftə bir müəllim gəlir, digər həftə o biri müəllim gəlir. Uşaqlara dərs deyirlər, zərgərlik sənətinin incəlikləri ilə bağlı təfərrüatı ilə dərs deyirlər və kursu bitirdikdən sonra əgər bu zərgərlərin, yəni yeni zərgərlərdən söhbət gedir, əl işləri müəllimlər tərəfindən yəni qəbul, razılıq verilirsə, çalışırıq, abadçımız eləyək. Bizlə də işləməyə davam eləsin kursu bitirdikdən sonra. Ələkbər bəy, ümumilikdə gənclər sizinlə necə iş birliyi qura bilər? Sizin hansı xidmətlərinizdən yararlana bilər və bir də yaş məhdudiyyəti varmı? Deməli, bizim gənclər bizlə gəlib işləyirlər. Necə? Bir, kurslarımıza qoşulurlar. Bizim kurslarımızda biz onları öyrədirik. Öyrənəndən sonra elə bizlə işləməyə davam eləyirlər. Bu, həm belə deyək, iş kimi də baxmaq olar buna, onlar işlə təmin edirik kimi də baxa bilərik. Çünki onlar bizlə işləməyə davam edirlərsə, istedadlar varsa davam edirlər. Digər tərəfi, əgər bizlə işləməyə davam edəməsələr belə, onlara artıq bir sənət veririk. Zərgərlik olsun, xalçaçılıq olsun, artıq əllərində bir sənət olur. Yəni, bu həyatda tutunmaq üçün onlar üçün bir sənət veririk. Bunun özü böyük bir hadisədir. Əlbəttə. Eyni zamanda, məsələn, gənc girişimcilər var. Gənc sənətkarlar var, onlara, məsələn, kənd təsərrüfatı sahəsində ola bilər ki, kiminsə bir ideyası var, o ideyanı həyata keçirdə bilmir. Bir şey vurğulayım ki, bu ya sənətkarlıq sahəsi olmalıdır, ya kənd təsərrüfatı sahəsi. Bəzisi, məsəl üçün, yaxınlaşır, deyir ki, moyka açmaq istəyirəm, avadanlıqla təmin elə. Bizim sahəmiz deyil, biz çünki ya kənd təsərrüfatı, ya sənətkarlıq. Moyka artıq bizim konseptə uyğun deyil. Əgər biz ümumiyyətlə abadın belə bir siyasəti var, ideyadan rəflərə, bizdə belə bir şüar var. Yəni, birinci ideya lazımdır. Ola bilər ki, bazarın hansısa bir məhsula tələbi var və yaxud elə bir şeydir ki, indiyənə kimi Azərbaycanda olmuyor və yaxud maraqlı bir təkliflə gəlsələr, ideyayla gəlsələr, biz özümüzə də maraqlı olan sahələrdə təbii ki, yeniliklər axtarırıq. Bacardığımız qədər dəstək olmağa çalışırıq. İndi bəzən olur, eşitmədiyimiz, məsələn, biz sizinlə bu barədə söhbət edirik. Bəlkə də elə bir təkliflə gələ bilər ki, abad bu təklifə belə hazır deyil və o təklif üstündə fikirləşməyə, bir strategiya yürütməyə başlaya bilər. Biz ailə biznesində asan dəstək deyəndə orada həqiqətən ailə sözü var. Həqiqətən də belə lord ildə desək, can yandırırıq vətəndaşa. Can yandırırıq ki, bunu necə kömək eləyə bilərik, həqiqətən necə kömək eləyə bilərik. Ola bilər kömək eləmək bəzi vətəndaşlara imtina verək ki, sizlə bizimki tutmaz. Bu, o demək deyil, biz onu kömək eləmək istəmirik. Sadəcə bizim köməyimiz əksinə ona ziyanı ola bilər. Məsələn, çünki yenə deyirəm, biznes sahəsidir, qəliz bir sahədir. Yəni, ona görə əsas ideyadır və gənclə maraq olmalıdır, abadı tanımalı və abadla necə işləmək olmağı barəsində özündə də bir təəssürat olmalıdır, özünün bir ideyası olmalıdır. Yəni, bəzisi var, gəlir, deyir mənə dəstək olun, nə sahəsində, deyir nə sahələriniz var. Bizdən inisiativa gözləyir, elə deyil. Məqsədli şəkildə gəlsinlər, bizə öz biznes planlarını desinlər və biz də fikirləşək ki, biz bu biznes planı həyata keçirdə bilərik yoxsa yox. Çünki bizim də təbii ki, öz məhdudiyyətlərimiz var. Abad düzdür, onu qeyd edeyim ki, gündən günə inkişaf eləyir. Abad yerində durmur. Gündən günə yeni layihələr, yeni fikirlər, yəni inkişaf elətdirir özünü. Və bəlkə də bizə vətəndaşlar müraciət edir, bu vətəndaş qeydiyyatı kimi qalır bir qıraqda. Gələcəkdə ola bilər ki, məsələn, bizə çoxdan müraciət eləmiş bir dənə vətəndaş. Baxaq görək ki, onun belə bir fikri var idi,
Sırf bu layihədə ona biz dəstək ola bilərik. Və həmin biz öz reyestrimizdə baxıb, həmin vətəndaşı tapıb, zəng eləyirik ki, sizlə belə bir təklifimiz var, bizlə işləyə bilərsiniz. Razılaşırsa yenə də işləyirik, başa düşdünüz. Yəni ki, bizdə ən əsas vətəndaşa xidmətdir. Vətəndaş razı qalsın, vətəndaşın işi geçsin. Yəni biz buna çalışırıq. Yaş məhdudiyyətinə də gələndə, təbii ki, bu insanlar, mən deyəm 18 yaşdan yuxarı, 16 yaşdan yuxarı da olar əslində, amma 18 yaşdan yuxarı olsalar daha yaxşı olar. Çünki vergi ödəyicisi olurlar, vəyinaşdırırlar, bunların bank hesabı açdırılması və s. Yəni bunlar hüquqi proseslərdən keçdikləri üçün 18 yaş mən deyərdim. Və yaş məhdudiyyəti yoxdur. Yəni 18 yaşdan yuxarı hər bir yaşda əgər bizlə əməkdaşlıq eləyə biləcəksə bu adam, fərqi yoxdur bizim üçün. Yəni, çünki bu biznes sahəsidir, yəni ona görə pensiyaya çıxmaq yaşı və s. bizdə nəzərə alınmır açığı. Fərqi yoxdur. Gənclərimizdən deyəsən kimisə sual var, buyurun. Mən Mirzəyev xanlar, əvvəllə bütün qonaqlarımız xoş gəlib. Abadçıya bir sualım var idi. Bir məhsulu hazırlamağa nə qədər vaxt sərf edirsiniz? Aha. Bu, bir siz baxır düzənilən əşyəyə. Məsəl üçün, üzüyü tutaq ki, fərqlidir, məsəl üçün, ki üzüyü adı sadə formada baxır 1-2 saata, 3 saata, baxır üstündə məsəl üçün qaş qoyulsa, oca biraz vaxt lazımdır. Məsəl üçün, qadın üzüyüdür, biraz vaxt lazımdır. Sepdir, məsəl üçün, onlar hamısı fərqlidir. Elə əşya var ki, məsəl üçün, bir həftə ola bilsin, bu üstündə oturursan, elə vaxt olur ki, bir 10 gün, 15 gün, yəni baxır. Amma elə, məsəl üçün, sadə işlər var ki, onu bir günə də məsələ tamamlaya bilirsən. Məsəl üçün, seplər var, bu saat kardinal seplər gedir, çox tanınmışdır, hamısı cavan uşaqlarınızda qoluna, boynuna taxır. Onlar, məsəl üçün, 2 günə, zada 1 günə, 2 günə, bu belə. Roman bəy, ümumiyyətlə, hazırladığınız məhsulları öz fantaziyalarınız əsasən hazırlayırsınız, yoxsa hər hansısa bir sifarişlərə uyğun olaraq? Yəni, mən onu fikirləşirəm indi. Biz abada ki, tezə qoşulmuşam, mən fikirləşirəm ki, nəsə bir fərqli bir nəsə əşyalar hazırlayım ki, başqa zərgərlərdən seçilsin. Əlbəttə ki, belə olanda mənim üçün də çox yaxşı olur. Yəni, kimsə görüb tezə model kimi istəyirlər, sifariş verirlər. Amma belə aldı, başqa qırıq əşyalar da cəldirir. Yəni, nəsə də belə lazım olsa, onlar da edir. Əşvər bəy, qida məhsulları sahəsində artıq satışa çıxan məhsullarımız varmı? Bəli, yəni, indiyənə kimi abadda ümumiyyətlə, çoxlu sayda bal, çoxlu sayda mürəbbə, pendir çeşidləri, kalbasa, sayska çeşidləri satışa çıxıb. Digər regionlarda artıq təbii ki, çıxıb. Sırf Qubada, Quba Abad Factory, istehsalat kompleksi açılıb Qubada. Bu istehsalat kompleksinin tərkibində süd məhsulları, ət məhsulları, yəni kalbasa, quru meyvə, kompot və manpası istehsal sahələri üzrə, yəni qənnadı məhsullar. İstehsal sahələri üzrə avadanlıqlarla təmin olunub. Və bu sahələr üzrə abadçılar cəlb olunub və istehsalat gedib, ona uyğun məhsullar buraxılır. Hal-hazırda biz Quba Abad Factory-də kalbasa buraxırıq, pendir buraxırıq, baharat pendiri və quru meyvə. Bir neçə çeşiddə quru meyvə buraxırıq. Yaxın zamanlarda o birisi sahələrdə də artıq iş gedir. Sadəcə, bilirsiniz necədir, bu məhsul istehsal olunur, bunun degustasiyası var. Dadılır. Ondan sonra baxılır ki, bu bazara uyğundur, uyğun deyil, qiymət tənzimlənməsi və yaxud laboratoriya şəraitində bunun yoxlanması, o bu və bəzi proseslərdən keçir. Bu prosesləri tamamladıqdan sonra sertifikat, o bu artıq bazara çıxır. Yəni, biz 3 məhsul, yəni 3 sahə üzrə buraxmışıq, digərləri də ki, buraxılacaq yaxın zamanlarda. Yəni, dediyim proseslər tam yekunlaşsın, ondan sonra inşallah bizim digər yəni qənnadı məhsullarımızı satışa çıxacaq, kompot,
meyvə şirələri və s. hamısı satışa çıxacaq. Bildiyimiz qədəriyle marketing baxımından da sahibkarlara dəstəyi göstərisiz. Bunlar haqqında da biraz danışardınız. Bəli, marketing sahəsində yəni bizim özümüzün PR departamenti var, marketoloqlarımız var. Yəni professional şəkildə əllərindən gəldiyi və gəlmədiyi qədəriyle qədər çalışırlar həm Abadın, həm Abadçının reklamı, PR-ı ilə məşğul olsunlar. Sonra məsələn Abad məhsulların, istehsal olunmuş məhsulların, hazır məhsulların qablaşdırılması, onlara dizayn verilməsi, hansı qabda, hansı dizaynda ortaya çıxacaq. Bütün bunları Abad öz üzərinə götürüb və bunları elədikdən sonra Abadçılıqla razılaşılır, baxılır, yəni son yekun dizayn və s. razıdırlar, razı deyirlər. Ortaq məxrəcə gəlinir və məhsul istehsal olunur və istehsal olmuş məhsulun, ortaya ərsəyə gəlmiş məhsulun da ki, PR ilə yeri gəldi sosial şəbəkələrdə təbliğatı, yeri gəldi reklamı və s. hamısı ilə artıq marketing aktiv şəkildə məşğul olur. Sifariş çox olanda bəs necə sahibkarlara hansı formada yardım göstərirsiniz? Ümumiyyətlə, birinci növbədə biz elə bizim işləmə prinsipimiz sırf Abad Factory-də və yaxud Abadda. Birinci, biz Brown marketlərlə işləyirik. Tələbata uyğun, məsələn, bir məhsul çox satılırsa, o bizə zakaz verilir, sifariş verilir ki, həmin məhsuldan 100 ədəd gəlin. Çünki bazarın buna tələbatı var. Yəni, biz özümüzdən hazırlamırıq. Bizə deyirlər ki, filan qədər bazarda tələbat var. Nəyə görə? Çünki biz Abadçı böyük şirkətlərlə rəqabətə girə biləcək qədər xam malı və yaxud potensialı yoxdur, gücü yoxdur. Deməli, bu insanlar, Abadçılarımız sifarişi qəbul eləməlidirlər ki, məsələn, bu 500 dənə, 1000 dənə kalbasa istəsələdi, bazara çıxartdı və bu satılmadıqca, Abadçının cibinə ziyan olduğu üçün biz sırf sifariş əsasında işləyirik ki, Abadçı da maddi cəhətdən ziyana düşməsin, həm bazarın vəziyyətini araşdıraq, bazarda bu məhsulun necə işləndi, necə alıcılıq qabiliyyətini yoxlayaq, ona uyğun artıq sifarişlər verilməyə başlayır və bizim məhsullarımız keyfiyyətinə görə seçilməlidir. Həqiqətən, təmiz məhsullar olduğu üçün, məsələn, bizim kalbasamızın digər kalbaslardan fərqlərindən biri saxlan müddəti bir aydır. Ona görə, yəni, tez xarab olur, çünki tərkibində qatqı maddəsi çox azdır. Bu səbəbdən tez xarab olur. Yəni, bunu uzun müddət saxlamaq da mümkün olmadığı üçün birdən-birə çoxlu kalbasa istehsal edib marketlərə göndərə bilmirik. Çünki bir ay ərzində satılmadı, məsələn, artıq geri qaytarılır. Ona görə bazarda nə qədər tələbat varsa ona uyğun bir istehsal edirik, satışa göndəririk. Yenə satıldıqsa da vətəndaşımız qazanır və bu dövr eləyir. Qazandıqsa yenidən dövrəyə buraxır. Yəni, bu şəkildə işləyirik biz. Aha, təşəkkür edirik. Roman bəy, sizinlə davam edək. Abad ailəsinə qoşulduqdan sonra necə oldu? Qoşulmamazdan öncə necə idi sizin iş fəaliyyətiniz? Qoşulmamışdan qabaq, mən əvvəl bu sənətə biraz belə dırnaq arası baxırdım, hobbi kimi yanaşırdım bu sənətə. Qoşulandan sonra elə bir uğurlam daha da bol oldu da, belə deyim. Həm elə bir ki, mən tanıdılar, həm də burada elə bir ki, mən bu sənəti sirlən öyrəndim. Özüm üçün daha da yaxşı oldu da belə. Yəni, doğrudan da mən Abada təşəkkür edirəm. Birinci növbədə ona görə ki, bizə dəstək idi. Elə bir ki, mənim alətlərim yox idi. Burada hər cürlə alət, hər cürlə şərait var. Bizə nə lazımsa öyrənmək üçün və yaxud da nə hazırlamaq üçün nə lazımsa burada hər cür alətlərlə təmin edib bizi. Təşəkkür edirik. Ələkbər bəy, Azərbaycan brendi altında xarici bazarlarda da iştirak edirsiniz. Bu, belə deyim də, bu bizim arzumuzdur. Arzumuz da deməyim, daha çox məqsədimizdir. Yəni, bu yaxın gələcəkdə olacaq. Azərbaycan brendi altında inşallah məhsullarımız xaricə gedəcək. Mən buna inanıram. Çünki işlər də bu arada gedir. Sadəcə belə bir məsələ var ki,
Xarici ixrac olunması üçün birinci abadçının özünü gücləndirmək lazımdır. Çünki bu bizə abada qoşuldu. Məsələn, hansısa bir sahə üzrə pendir istehsalı, mürəbbə istehsalı bizə qoşuldu. Qoşulandan sonra bu insan artıq o qədər yəni çoxlu kütləvi şəkildə istehsalləməyə gücü olsun ki, həm yerli, həm xarici bazarı təmin edə bilsin. Ona görə bir müddət elə fikirləşir, biz bu o istiqamətdə gedirik. Həm məhsul çeşidlərimiz artır, həm keyfiyyəti artırırıq, həm abadçıların sayını artırırıq və məhsullarımız artıq xaricə gedə biləcək qədər həm çoxaldıqca mı deyim, həm də keyfiyyət cəhətdə, hər cəhətdən buna hazır olanda biz məhsullarımızı artıq eksportu ilə də məşğul olacağıq. Yəni, məqsədimiz var. Ölkəmizin iqtisadi inkişafına nə kimi təsir göstərir? Bu ölkəmizin iqtisadi inkişafına məsələn biz məhsulu bazara çıxardırıq. Bazara çıxardılanda bu məhsulumuz alınır və məsələn kolbasa buraxılırsa kolbasa digər kolbasalarla rəqabətə girir. Bu istər-istəməz iqtisadiyyata birbaşa təsir eləyir. Məsələn bizim məhsullarımızın alışı məsələn çoxaldısa, artıq digər firmalar bizlə rəqabətə girib öz məhsullarının qiymətini dəyişə bilərlər, keyfiyyətini də təsir eləyə bilər. Bu bir cür yanaşmadır. İqtisadiyyata başqa təsirimiz, məsələn, əgər biz artıq bu istehsalata girişiksə, vergi ödəyici oluruq. Məsələn, dövlət iqtisadiyyatında ödədiyimiz vergilərlə dəstək oluruq və yaxud ümumiyyətlə, əgər biz bazara çıxdıqsa, yəni söhbət məhsulların olduğu bir bazardan gedir. Biz istər-istəməz iqtisadiyyatı birbaşa təsirimiz olacaq. Eyni ilə də məsələn bizim yalnız kənd təsərrüfatı yox, sənətkarlıq məhsullarımız da var. Məsələn bizim turistlər daha çox, bizim suvenirlərimizi, bizim abadın istehsal olunan suvenirləri alırlar, aparırlar öz ölkələrinə, həm qazanırıq, həm qazandırırıq, həm də təbliğatla məşğul oluruq belə baxanda, xaricdə Azərbaycanın təbliğatı ilə məşğul oluruq. Və bu təbliğat yalnız bu iqtisadiyyat sahəsində getmir. Ümumiyyətlə, abad xarici ölkələrdəki seminarlarda, hansısa bəzi ekspedisiyalarda və s. sərgilərdə iştirak eləyir, abadı təmsil eləyir və abadın konseptini yayır. Abad konsepti də Azərbaycana məxsus bir konseptdir və gözəl bir vətəndaşlara xidmət konseptidir. Öz konseptimizi yayır, öz təcrübələrimizi digər ölkələrdə paylaşırıq, eyni ilə də təcrübə mübadiləsi aparıb, xaricdəki, məsəl üçün, həmdaşlarımızın onların da öz təcrübələrindən özümüzə götürürük. Yəni, və bu şəkildə həm özümüz inkişaf eləməyə çalışırıq, həm də ki, abadı həm təbliğ eləməyə, həm də ki, bəhrələnməyə çalışırıq deyək. Artıq verilişimizin son dəqiqələrini çatırıq. İstərdik elə qısaca Abadın gələcək layihələri haqqında da biraz məlumat verərdiniz. Abadın gələcək layihələri, Abadın layihələri ümumiyyətlə çoxdur. Sadəcə bu biznes sahəsi olduğu üçün bu barədə danışmaq əslində düzgün deyil. Nəyə görə? Çünki bu layihələr çoxdur və layihələr həm bazara görə formalaşır, həm də ki, ola bilsin layihələr, məsələn, bizim planlaşdırdığımız layihələr həyata keçməsin. Ona görə bunun biraz məxfiliyini qorumaq da yaxşıdır. Amma ki, bir şeydən əminəm və hətta söz verə bilərəm ki, layihələr çoxdur və olacaq da. Yəni, inkişaf eləyir. Çünki abad gündən günə genişlənir. Yəni, artıq bu il 2 ədəd yeni abad mərkəzi açıldı. Yəni, biz böyüyürük. Böyüdükcə də həm prioritetlərimiz dəyişir, düşüncələrimiz dəyişir. Başqa nə edə bilərik? Bu haqda düşüncələr formalaşır. Və ona uyğun da ki, yeni layihələr, yeni işlər, bəlkə də gözləmədiyimiz yeniliklər oldu. Yəni, çox, necə deyim, gözlənilməz bir qurumuq deyək və yeniliklər daim açıqıq. İnşallah, yaxın zamanlarda yeniliklər olacaq. Təşəkkür edirik ümumilikdə hər ikinizə. Gəldiniz, bu günləri iştirak elədiniz. Qafqaz Televiziyasının adından bütün Abad ailəsinə uğurlar arzulayırıq və eyni zamanda əziz gənclərimiz sizə uğurlar arzulayırıq və
təşəkkür edirik ki, bu günlər gəldiniz, bizimlə iştirak etdiniz. Əziz tamaşaçılarımız, mən isə istərdim elə sonda fürsətdən istifadə edib geyimimə görə Türkoğlu kişi geyimlərinə təşəkkür edeyim və sizi sizə göstərən Gənclər Klubunda bugünlük bu qədər. Gələn verilişdə yeni mövzularla, maraqlı mövzularla görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.